بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تعسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري وأهل عقدة من لساني يفقه قولي اللهم نبهني فيه لبركات أصحاره ونذر فيه قلبي بضياء أنواره وخذ بكل أعضائي إلى الطباء آثاره بنورك يا منذر قلوب العارفين آمين يا رب العالمين الله سلام عليكم hər kəsə. Allahımıza sonsuz həmdələr, sənalar olsun ki, yenidən bu mübarək ayın bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayın yeni bir günündə, yəni 18-ci günündə boynumuza minnət qoyaraq, ömürdən vəfaq qılarak bizi siz əziz tamaşaçılarımızla yenidən qarşılaşdırdı. İlahi çalamları sizinlə bölüşməyə və xüsusilə günün duasının izahını sizinlə danışmağa ömürdən lütf etdi. Bunun üçün də Allahımıza sonsuz həmdələr, sənalar olsun. Bəli əziz tamaşaçılarımız, doğurdan da insan ömrü sürətlə gedir. Hətta bəzən insan özü biz seitmədi, fərqinə varmadığı sürətlə belə dayanmadan gedir, hərəkət edir. Və Ramazan ayının günləri də həmçinin. Artıq biz 18-ci günə gəlib çatdıq. Bu 18 gün necə sürətlə getdiyinin bəlkə də bir çoxlarımız fərqində olmadıq. Bəlkə hələ də fərqində deyilik. Amma biz fərqində olsaq da, olmasaq da bu qatar misalı davam edir. Qatarda kimsi oyaq, kimsi yataraq oyaq üçündə, yatan üçündə qatar hərəkətdədir. Oldu ki, insan üçün də ömür davam edir, sürətlə hərəkət elir və biz də bu gün artıq Ramazan ayının 18-ci gününə gəlib çatmışıq. İlk öncə duanın qısaca hərfi mənasına, sonra müxtəsər izahına keçid alacağıq. Allahum mənə bihi fihi lə bərakəti əsḥarı. Ey mənim Allahım, bu orucluq ayının səhərin bərəkətini mənə düşündür. Mənə Aydınlat diye Allahdan istəyirik. Wa anab ver fihi qalbi bi diyae anvare. Eymen Allahum. Belə bir gündə Ramazan ayının işığını və işığı və nuru ilə qəlbimi nurlandır, işıqlandır diye Allahdan istəyirik. Wa khuz bi kulli a'dae ila tibae asarik. Məni Mənim bütün bədən üzvlərimi bu ayda olan gözəl əməlləri yerinə yetirməyə müvəffəq et. Bi nurike ya munavver qulubil arifin. Ey ariflərin qəlbini nurlandıran Allah. Bəli, əziz tamaşaçılarımız, öncəki dualarda olduğu kimi, burada da biz Allahımızdan 3 Doa istədik. İlk öncə Allahumme bihni fihi libarakat eshare. İlahi bu orucluq ayının səhərinin bərəkətini mənə düşündür deyə bir duamız. Vənəvvir fihi qalbi bi tiyae anvare. İkinci belə bir gündə Ramazan ayının işıq və nuru ilə qəlbimi nurlandır, işıqlandır deyə və üçüncüsü وخذ بكل اعضاء الاضباء اساره. Mənim bütün bədən üzvlərimi bu ayda olan gözəl əməlləri yerinə yetirməyə yönəlt, müvəffəq etdirə Allahdan istəyirik. Aşağının doğurdan da çox düşündürücü və çox möhtəşəm dualardır. İlk öncə səhərin bərəkəti nə mənada? Səhər to anın vaxtıdır. Munazatın vaxtıdır. Rəhmet qapılarının, ruzi qapılarının, bəşəriyyətin, insanların üzərinə açılan bir vaxtıdır. Çalışaq. Biz səhər necə dua etməyimizi, necə munazat etməyimizi düşünək. Yəni maddi qidalanma bizim mənəvi qidadan çox məşğul eləməsin. Maddiyatla mənəviyyatın arasındakı fərqi duyaq və ona görə Allahdan istəyir: "Allahım, mənə bihnifihil bərakət əsare." Allahım, bu orucluq ayının səhərlərinin bərəkətini mənə aydınlat, düşündür, acah etdirirəm. Bəzi insanlar görürsən, iftarı açanda, imsak vaxtı, səhər vaxtı nə yeyəcəyini düşünür və ya həftədəki gecəni misal olaraq çox yeyir və o yemək nəticəsində süslük ona qələbə qalır və o süslük nəticəsində yatır, süb namazına belə o yana bilmir. Yəni bu maddiat, bu qidalanma bizi məşğul eləməsin. O Şəabaniyə xutbəsinin çox bir hissəsində ki, peyğəmbərimiz ki, buyurur Şehrun du'aytum ila tiyafatillah bu bir aydır ki siz Allah qonaqlığına dəvət almışsınız burada sual yaranırdı ki məğer digər 11 ayda biz Allahın qonağı deyildikmi Təbii ki biz 11 ayda da Allahın qonağı idik bəs niyə burada məlum olan budur ki 11 ayda biz maddi baxımdan qonaqlıq deyildiksə Burada mənəvi baxımdan, çünki qonaqlıq deyəndə ilk öncə insanın fikirlə, çeşidli mayelər, çeşidli xörəklər, salatlar, süfrə üzərində bunlar insanın fikrinə ilk öncə gəlir. Amma bu necə qonaqlıqdır ki, susanmışam, su içmək olmaz. Acmışam, bir xörək, çörək yemək olmaz. Bir sözlə, yəni buradan məlum olur ki, bu qonaqlıq ruhun qonaqlığıdır və burada çox yeməyi düşünmək lazım deyil. Və səhərlərin xüsusi ilə o bərəkətli dualarından, o səhərin özünə məxsus olan günün dualarını oxumaqla biz daha da günümüzü nurlu, daha da faydalı. İnanın, bu insanın gününün başlanğıcı Gözəl başlayırsa bütün gün insan onun atmosferində, onun abohavasında elə gözəl bir fəza yaranır, mənəvi bir fəza yaranır. İlk başlanğıcının yaxşı başlamaması bütün gün həmin o mənfi təsir, mənfi enerji insanda ruhi baxımdan da öz təsirini, nəticəsini qoyur və bəriz nümunəsi də biz çevrəmizdə olanlarda və ya özümüzdə də bunun hal şahidi olmuşuq. Və duada buyurur: "Allahım, mənə bih ni fihi l-bərakət əs-səhər". Ey mənim Allahım. Bu gün mənə orucluq ayının səhərlərinin o bərəkətini verginən. Bərəkətini düşünməyi mənə nəsib etki Vanaver fihi qalbi bitiyae anvare eimanim Allahım. Bu gün belə bir gündə Ramazan ayının işıq və nuru ilə qəlbimi nurlandırır, işıqlandırır. Və doğrudan da mənəvi baxımdan insanın ruhunun saflaşdığı və ruhunun təmizləndiyi bir aydır deyə insanın ruhu saf olarsa təmiz olarsa belə o mənəvi saflıq, o mənəvi paçlıq insanın bütün bədən orqanlarında, onun dilində, onun baxışında, onun bəs bütün fikirlərində belə öz təsirini qoyar. Marağlıdır ki, duanın 3-cü hissəsində vaxuz bi kulli a'da ila taba'i asare bi nurike yamun azra qulubul mu'minin. Ey qəlbləri nurlandıran Allah! Mənim bütün bədən özvlərimi bu ayda olan gözəl əməlləri yerinə yetirməyə müvəffəq etdiyi Allahdan istəyirəm. Yəni insan mənən, ruhen saf olarsa, onun iç düstüyü pak olarsa, insanın gözü də nurlanar. Yəni Allahın haramlarına baxmaz və pis baxışla baxmaz. Və insanın ağzı Allah çalamlarının ifadəsinə, söyləməsinə məkan olar, yer olar və çalışmalıyıq ki, bu Ramazan ayının ruhu baxımından, o mənəvi baxımdan, o nuru ilə nurlanaq ki, bizim bütün bədən üzvlərimiz də o nura qərq olsun. Çünki adaca bir dil Ramazan ayında çalışginə dilinlə insanların qəlbinə dəyməyəsən. Onlara toxunmayasən. El qalb haramullah. Qalb Allahın hərəmidir. Hətta çalışaq səhərin dualarında o simit gedatəki Allahdan istəyək. Məsələn bir yolçudu görsən yapışıb vermincə əl çəkmir. Nəsə verəndən sonra kənarlaşır. Sözün həqiqi mənasında biz də o mənəvi məsələlərdə Allahdan o şəkildə istəməli, yapışmalıyıq, möhkəm bir şəkildə diləməli, həzadətlərimizi dilə gətirib istəməliyik. Və buradakı buyurur ki, mənim bütün bədən üzvlərimi bu ayda o gözəl əməlləri yerinə yetirməyə müvəffəq etdiyək istəyirik. İnsan adət etməli və xüsusilə bu ayda bütün bədən orqanlarına hakim olmalı. Nəfsinə hakim olmalı. Adicə bir dil oruc olub, əgər birinin qəlbinə dəyərsənsə Allah Taala buyurur ki, möminin qəlbi mənim hərəmimdir. Bir nəfər əlinə bir çomaq mı, bir ağac mı götürərək və ya bir dağıdıcı bir alət vasitəylə sanki kərbəni dağıdır əgər bir mənim əziz bəndəmin qəlbinə dəyərsə. Yəni mənim əziz bəndəmin qəlbinə toxunmaq mənim peytim olan, evim olan kərbəni uçurtmaqdan daha ağırdı mənim üçün. Ona görə bu dil bədənin ən kiçik üzvü olmasına baxmayaraq insanı həmin buludlar təki yüksəldə bilər həm də torpaq dəci ayaq altında tapdada bilər. Çalışaq bu kiçik bədən üzvü olan dilimizi biz qoruyaq. Və Ramazan ayında da müəyyən gərginliklər ola bilər, acılıqdan, susuzluqdan və siqaret xüsusi ilə çəkənlər çəkmədiyinə görə aqressivcəsinə insanlarla davranma. İnsanlarla Asəbi halda danışma. Çünki dil insanın tənzimləyicisidir. Allah rəhmət eləsin Şeyx Nizamiyə, mərhum Nizami Gəncəvinin əsərlərində var. Dil gülünc etməsin deyə insanı olmuş insan ağzı dilin zindanı. Elə söz var yaramaz demək. Başqa bir sözlə söyləmək gərək. Bir inci saflığı varsa da artıq içilsə dərd verər oda. Yəni sözün də su kimi lətifəti var, şirinliyi var. Orqanizmin tələbatından artıq içəndə görürsən təsir. Belə söz var yaramaz demək. Başqa bir sözlə söyləmək gərək. Yəni çalışaq biz qarşı tərəfə onun qəlbinə toxunacaq, qəlbini qıracaq, qəlbinin sındıracaq ifadələrlə söylənməyəcək. O səbəbdən Allahdan bu günümüzün duasında istəyirik ki, Allahum mena bihni fihi l bərakati əs-sahre. Ey mənim Allahım, bu gün mənə səhərin o bərəkətini nəsib et. Yəni səhər çağıçı dua etməyin özündə bir bərəkət var, hacəti dilə gətirməyin özündə bir bərəkət var. Onu mənə əta e. Vanaver fihi qalbi bi diyae anvare ey menm Allahum bu günde işıq və nur ilə qəlbimi nurlandır, işıqlandır de və bütün bədən üzvlərimi bu ayda olan gözəl əməlləri yerinə yetirməyə müvəffəq et. Dilimi zikr etməyə, gözümü Quran oxumağa, qulağımı Allah qalamları eşitməyə, əlimi səxavətli, qədəmim məscidə ziyarətə bir sözlə bütün bədən üzvlərimi sənin razılığına səbəb olacaq işləri görməyə yönəltcinə. Amin ya Rabbi, bəl aləmi.